Əziz izləyicilərimiz və dəyərli həmkarlarım, hər birinizə cüməniz mübarək olsun deyirəm. 2 iyuldur Azərbaycanda polislərin peşə bayramıdır, dünyada da idman jurnalistlərinin. Təbrik edirəm. Gündəmi isə zəbt edən başqa bir məqamdır, daha doğrusu sosial şəbəkələrin gündəmini. Nədir? Mənim adımla bağlı təhrif olunmuş çıxışım. Baxın, böyük təəccüb və təəssüf içindəyim. Təəccüblənirəm ki, nəyə görə? Yaxşı, qara piyar başa düşdüm. İşiniz bəllidir. Bundan qidalanırsınız, bundan qazanırsınız, reytinginiz var və s. Amma niyə bir xanımın çıxışının əvvəlini və sonunu kəsib, ortadakı cümləni, mürəbbə məsələsi fərqli başlıq altında fırladıb insanlara yedizdirməyə çalışdınız? Ağzınız şirin oldu, çətin. Təəssüfüm nədir? İnsanlarımız nə əcəb, sona qədər qulaq asmadan, bir girək baxaq görək nə deyib, oradakı səs tonunu tutmadan, ehyamı, sarkazmı, o son cümlələrdəki qiymət artımına qəti qarşın sözlərini tutmadan, nə əcəb əllərinə, telefonlarını alıb yazmağa başladılar. Amma həm də fərqli bir rahatlıq var içimdə, sevinç hissi var. Bacınız sizə qurban, mən bugün qazi qardaşlarım. Çox fərqli formalarda dəstək nümayiş etdirdilər. Şəhid ailələrimiz, qızım, yanınızdayıq, necə ki sən yanımızdaydın. Sən bizim adımızdan danışdın, dedilər. Mən əllərinizdən öpürəm. Hər zaman, hər zaman bu mənim peşə borcumdur. Biz mavi ekrana həqiqətləri demək üçün çıxırıq. Və mən hər zaman olduğu kimi, axı siz özünüz yazırdınız ki, nə gözəl, nə gözəl suallar, necə yerində, necə verirsiniz bütün bunlar? Necə bizim adımızdan danışırsınız? Axı, biz sevdiklərimizi müdafiə etməyə bacarırıq. Siz diqqətlə qulaqsaz, görəcəksiniz ki, mən o çıxışda nə demişəm, necə demişəm və niyə demişəm. Mən sizi sevirəm. Bu yolu dəyişən deyiləm. Hər birinizi birinci studiyanı izləməyə dəvət edirəm. Birazdan başlayacaq. Və bundan sonra da verilişlərdə mövqeyimizi görəcəksiniz. Necə ki, dünən də gördünüz. Görənlər gördü, görmək istəyənlər gördü. Elə bilirsiniz, bu indi dediklərimi hamı paylaşacaq? Yox. Kimə lazımdır, onlar paylaşacaq. Çünki vicdan var. Amma kimə ki, başqa məqamlar lazımdır, inanın ki, bu danışıqdan da nəysə tapıb yazacaqlar. Sizi sevirəm, hər kəsə uğur olsun deyirəm. Mən də siz işlətdiyiniz qazdan işlədirəm. Mənim kimi sizin də cibinizdən çıxacaq bu pul və s. və ilaxır. Artıq bu məqamlara toxunmuram, çünki dediyimi o gün dedim, diqqətlə izləyin, hər şey sizə aydın olacaq. Siz ağı qaradan seçən və gözü tərəzi olan insanlarsınız. Təşəkkür edirəm diqqət üçün.